Abşeron rayonu Xırdalan şəhərində yaşayan sakinlərə şad xəbər var. Yeni tədris ilindən valideynlər övladlarına inşası yekunlaşmaq üzrə olan məktəbə qoya biləcəklər. Şagird sıxlığı nəzərə alınaraq 6 bloklu 2000 yerlik təhsil ocağında 74 sinif var. Eyni zamanda yeni məktəbdə şagirdlərin rahat təhsil ala bilməsi üçün hər cür şərait yaradılıb. Demək olar ki, məktəbin tikintisi yekunlaşıbdır və artıq çox belə deyək, tamamlama işləri bitir. Növbəti tədris ilində, yəni sentyabr ayından bizim şagirdlərimiz, Xırdalan ərazisində yaşayan şagirdlərimiz bu məktəbdən istifadə edə biləcəklər və bu da Xırdalanda olan şagird tutumunun sıxlığının azaldılmasına bir vəsilə olacaqdır. Çünki 2000 şagird, əgər biz 2 nömrədə məktəbin fəaliyyətini təsəvvür etsək, 4000 şagird tutumuna malik ola bilər. Çünki günorta və səhər rejimlərindən götürsək.